Kəlbəcər rayonunda xidməti vəzifələrini yerinə yetirərkən minəyə düşərək həlak olan media işçilərinin son müsahibələri yayılıb. Kanal 13 xəbər verir ki, qəhrəman jurnalistlərimizin son video müsahibələri sosial şəbəkələrdə paylaşılıb. Qeyd edək ki, Azərbaycan televiziyasının operatoru 1989-cu il təvəllüdlü Siraj Abuşov və Azərtacın əməkdaşı Məhərrəm İbrahimov Kəlbəcər rayonunda xidməti vəzifələrini yerinə yetirərkən minəyə düşərək həlak olublar. Allah rəhmət eləsin. Lütfə öz evinizi gözümün önünə gətirirəm. Mən çəkdiyim o kadrlarda 1 milyon məcburi köçürün hissini yaşaya çəkirəm. 50 milyon Azərbaycan xalqının gözü ilə baxıram hamısına. Çox təəssüf ki, amma görüləsi günlərdə deyil.